Mən Zamanov Müsabir Habiloğlu. Çox gözəl. Zamanov Müsabir Habiloğlu. Beyləqan rayon Dünyamallar kənd 1 sayılı tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik, uğurlarım olsun. Həmişə sənin uğur və nailiyyətlərini şıxlandırmağa gərək. Bir çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə qabaqcıl şagirdləri, əlaçılar, şeir deyənlər, şeir yazanlar, rəsim çəkən kimi şagirdlərin adlarını getmişik. Onlardan biri də səni təbrik edirəm, ondan da yüksək adlara layiq görəsən. Qoçaq balamız, bizim bu çəkilişimiz vasitəsilə biz istəyirik ki, çəkək səni Respublikaya tanıtdıraq və bütün Respublikanın qabaqcı şagirdləri, əlaçıları, şeir deyənlər, istedadlı şagirdləri görsünlər ki, bizim Beyləqan rayonunun Dünyamallar kəndində də belə bir qoçaq şagirdimiz var, tələbəmiz var. Hal-hazırda sən necə oxuyursan qoçaq bala? 8-ci sinifdə. Gələcəkdə inşallah böyüyəndə hansı sənətə peşəkar sahib olmaq istəyirsən? Kompüter mühəndisi. Kompüter mühəndisi olmaq istəyirsən, inşallah. Uğurlarım olsun. Sənin belə qabaqcı şagird kimi yetişməyində səbəbkar hansı müəllimlərdir? Yəni, mənə dəstək bütün müəllimlərdir. Bütün müəllimlərə bizim çəkilişimiz vasitəsində nə deyə bilərsən? Çox sağ olsun, yəni bir yerə gətirib çıxartdığına görə. Biz də o müəllimlərin hər birinə, məktəbin direktorlaşdırmağına, bütün müəllimlərə öz adımızdan dərin təşəkkürümü bildirik. Sənin iqtisadiyyatın müəllimin adı nə olurdu? Şəfa müəllimi, Kim müəllim? Çox güzəl. Vəfa müəllimə öz adımızdan dərin təşəkkür bildiririk. Məktəb direktoruna bütün təşkilatçılara öz adımızdan dərin təşəkkür bildiririk. Sağ ol deyirik. O gün olsun ki, inşallah ali məktəbə qəbul olasan, biz də gələk sənin haqqında gözəl çəkilişlər aparaq. Bir daha təbrik edirik. Bu günlərimiz sizin balanız üçün gəlmişik bura. Uğurlar bol olsun. Yəni balanız deyəndə qadınızın evladıdır. Fərqi yoxdur. Bala qədər çox sevirsiniz ona. Arzular inşallah çatsın. Öz övladlarınızla da bağlı inşallah belə çəkilişə gələk. Uğurlarım olsun. Çox sağ olun. Siz nə arzulursunuz? Bizim adınız nədir sizin? Vəliyev Elməddin. Çox gözəl. Bizim müsabir balamızın dayısısınız. Bəli. Dayısıyam. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sizə çox sağ ol. Deyirəm ki, belə çəkif, belə nümunəvi şagirdləri çəkif nümayiş edirsiniz. Çox sağ olun. Mən də müsabirə nə arzulaya bilərəm? Günə gün olsun, səhsi ali məktəblərdən gəlsin. İnşallah, uğurlar bol olsun. İnşallah biz də çağdaş təhsil komandası olaraq hər zaman bizim qoçaq balamızın uğur və nailiyyətlərini işıqlandırmağa hazırıq. Çox sağ olun, abiş, çox sağ olun. Bir daha təbrik edirik. Hər bir atanın, ananın ən böyük arzusu övladlarının gözəl günlərini görməkdir. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. Həmişə vətənimizin başını üzərəsin. Bundan da yüksək adlara layiq görürsünlər. Sağ olun. Bizim qoçaq balamıza nə arzulayırsınız, nə deyə bilərsiniz? Onu arzulayırıq ki... Siz atasısınız. Bəli. Adınız nədir sizin? Adım Zamanov Habil. Zamanov Habil, çox gözəl. Bizim qoçaq balamıza nə arzulayırsınız? Onu arzulayıram ki, həmişə nətər deyirlər, qabaqcıl olsun da, belə nümunəvi şagird olsun. İnşallah. Nətər deyirlər, o müəllimlərinə də layiq olsun, əziyyəti itirməsin. Biz də çağdaş təhsil komandası olaraq gələk hər zaman onun uğur və nailiyyətlərini işıqlandıraq. O gün olsun ki, gələcəkdə hansı sənətin peşəkar sahib olmağına baxmayaraq, birinci növbədə vətənimizin dəyərli vətəndaşı olsun. İnşallah. Anası, biz bilirik ki, siz onun yaxşı tərbiyə olunması üçün, yaxşı vətəndaş olması üçün, gələcəkdə yaxşı vətənpərvər olmaq üçün əlinizdən gələn əsir gəlmirsiniz. Ona görə bir ana kimi sizə söz verirəm. Öz adınız nə idi? Vəliyeva Zalə. Zalə xanım, nə arzulayırsınız bizim qoçaq balamıza? Mənim evladıma iki növbədə can sağlığı, vətənə, devlətə layiqli evlad olsun, müəllimlərinin başını, valideynlərinin başını ucu eləsin. Səhsi ucalardan gəlsin. Fəxr edəcəyimiz evlad olsun inşallah. İnşallah. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. Təşəkkürlər, təbrik edirik. Çox sağ olun, siz də var olun. Sağ olun. Özün təqdim elə qoysaq bala. Mən Əlizadə Gülər, Rasim qızı. Əlizadə Gülay. Gülər. Gülər, Rasim qızı. Bəli. Demək, Beyləqan şəhər 2 saat tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik, uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə inşallah sənin uğur və nailiyyətlərini işıqlandırmaq üçün gələk. Biz çağdaş təhsil komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Qabaqcıl şagirdlər, istedadlılar, əl işləri olanlar, prezident təqaüdçüləri, qabaqcıl müəllimlərinin adlarını götürmüşdük. Onlar haqqında gözəl çəkilişlər aparmışıq həmişə. Və bu günlərin Beyləqan şəhərində olmamızın səbəbkarı bizim gözəl balamız sizsiz. Təbrik edirəm. İnşallah həmişə gözəl işlər üçün gələk.
İndi hal-hazırda neçə sənət oxuyursan? 9-cu sinif. Bizim bu çəkiliş çəkməyimizin səbəbi odur ki, bütün Azərbaycan Respublikası, bütün Azərbaycandan kənarda yaşayan bütün şagirdlər, tələbələr qoy baxsınlar ki, Beyləqan şəhərində belə bir qabaqçı şagird var. İnşallah. Yəni ki, biz bugünkü gündə bu çəkilişi onun üçün eləyirik ki, bütün Respublika Çağdaş Təhsil həm YouTube kanalında, həm təhsil yenilikləri.saytında sənin haqqında izləmələr eləyə biləcəklər. Uğurlarım bol olsun. Və sənin haqqında istəyirik ki, geniş şəkildə söhbət aparaq. 8 sinifdə oxursan? 9. 9-da. Gələcəkdə hansı peşənin sahibi olmaq istəyirsən? Hüquqşünas olmaq istəyirəm. İnşallah. Uğurlarım bol olsun. Bugün olsun ki, ən yüksək balla ali məktəbə qəbul olasan və öz istədiyin ixtisasa, peşəyə sahib olasan. Sənin qabaqcıl şagird kimi yetişməyində ən çox əziyyət olan müəllimlər hansılardır? Deməli, Elsa müəllim, İlkin Gestir müəllimim. Ondan sonra isə Məlahət müəllim, İbtidai sinif müəllimim. Digər fənlərdən isə olan hazırlıq müəllimlər və məktəb müəllimlərim sayəsində. Çox gözəl. Bəs sənin İbtidai sinif müəllimin adı nə olur? Məlahət müəllim. Məlahət müəllim. Bizim bu çəkilişimiz vasitəsində müəllimlərinə nə deyə bilərsən? Hər birinə çox öz təşəkkürümü bildirirəm. Təşəkkür edirik. Biz bilirik ki, sənin yaxşı şagird kimi yetişməyəndə, gələcəkdə yaxşı tələbə kimi olmağında əsas səbəbkarlar bilirik ki, müəllimlərindir. Amma sənin yaxşı vətəndaş kimi yetişməyəndə səbəbkar sənin valideynlərindir. Atandır, anadır, nənədir, babadır. Biz bilirik ki, sənin atan da, anan da sənin tərbiyə olmağında, sənin yaxşı təhsil almağında əllərindən gələni əsirgəmirlər. Ona görə biz Çağdaş Təhsil Komandası öz adımızdan onların hər birinə təşəkkür edirik, minnətdarımızı bildiririk. İstəyirəm atan haqqında danışaq. Atanın adı nədir? Asim. Asim bəy. Hansı sahədə çalışır? Mağazada işləyir. Ticarətlə, bizneslə məşğuldur. Çox gözəl. Əziyyət çəkir gecə gündüz. Sizin yaxşı təhsil almanız üçün əlindən gələni əsirgəmir. Anan haqqında istəyərək danışaq. Anam adı İlham idi. 2 nömrəli tam orta məktəbdə işləyir. Rus dili müəllimidir. Çox gözəl. Neçə qardaş bacısınız? 2 qardaşım var, 1 bacım. 2 bacın adı nədir? Günay. Neçə sinifdə oxuyur? 5-ci sinifdə. O da yaxşı oxuyurmu? Bəli. Qardaşlar? Qardaşlarım böyükdür. Böyükdürlər. Onlar hansı sahədə çalışırlar? Onlar da biznesdə. Biznes sahəsində. Biz bilirik ki, bizim 20% torpaqlarımız erməni işğal altındaydı. Torpaqlarımız erməni işğal altından azad olunanda hansı hissləri keçirdin? Çox qürur duydum əsgərlərimizə. O necə deyərlər, bir gözümüz gülürdü, bir gözümüz ağlayırdı. Bir gözümüz ona görə gülürdü ki, torpaqlarımız geri qayıtmışdı, ağlayan gözümüz ona görə idi ki, şəhidlərimizə görə. Sənin böyüklərinin, demək olar ki, uşaqlıqları, demək olar ki, çox zamanları bizim Kəlbəcər rayonumuzda keçirdi. Atamın bəli. Bəli. İnşallah gələn çəkilişlərimiz mən istəyərəm sizlə, mən adım Vüsal Kəlbəcəri, sizlə Kəlbəcərimizdə çəkiliş aparaq, sizin suyunuzda, atanla bərabər, sizlə bərabər, Şuşada cıdır üzümüzdə gözəl çəkilişlər aparaq. Uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Çağdaş Təhsil Komandası olaraq hər zaman sənin uğur və nailiyyətlərini şifalandırmağa hazırıq. Bir daha təbrik edirik, mənim, Asım bəy. Asım mənim, həmişə övladınızın gözəl günləri üçün gələk, gözəl işlərin üçün gələk inşallah. O gün olsun ki, ali məktəbə qəbul olsun, prezident təqaüdçisi olsun. Biz də gələk gözəl inşallah çəkilişlər aparaq. Sağ olun. Biz sizin haqqınızda maraqlanmışıq. Gözəl ailə başçısınız, gözəl atasınız. Və o cümlədən övladınızın yaxşı vətənpərvər övladı olması üçün əlinizdən gələni əsirgəmirsiniz. Ona görə sizə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Mən istəyirəm ki, bir ata kimi özü təqdim eləyəsiniz və öyrə sözlər deyəsiniz. Mən Əliyev Vasim, Beyləqan şəhər sakiniyəm. Bu bir rayonda doğulub böyümüşük. Özüm də məşğulam, bizneslə məşğulam, şəxsi bizneslə. Qızım Gülər barədə də onu deyə bilərəm ki, qızım Gülərin oxumağında, savadlı olmağında belə özünün də bacarıqları çox yüksəkdir, öz bacarıqlarının hesabına da əsasən. Və sizlərinizdən gələni əsirgəmişsiniz? Əsirgəməmişik, bizim də çalışdığımız odur ki, uşağımız yaxşı olsun, yaxşı tərbiyə alsın, cəmiyyətə layiqli övlad kimi böyüksün. İnşallah. Mən sizə söz vermişəm, inşallah gələn çəkilişlərimizi və bizim gözəl Gülər bağımıza fəxrəmanı təqdim edəndə Kəlbəcərimizə təqdim edəcəyik. Sizi də dəvət edəcəyik ora. Oradan inşallah gözəl çəkilişlər aparaq. İnşallah. Təşəkkür edirik. Məlumə, biz daha sizi də təbrik edirik. Biz Gülər bağımızın həm məlməsi kimi vəriyyət göstərməsiniz, həm onun ana kimi, valideyn kimi sizə öz adımızdan sağ ol deyirik, dərin təşəkkürümü bildiririk. Sizin özü təqdim edin və gözəl bağımız haqqında da söz deyin. Mən Cəmilova İlham Məcahid qızı. Şəhər 2 saylı orta məktəbdə rus dili müəlliməsiyəm. Gülərin atası da, anası da, ikisi də Şəhər 2 saylı orta məktəbin məzunları biz ikimizdə. İndi də övladlarımız o məktəbdə oxuyur. Biz atası da, anası da o məktəbdə nümunəvi şagird oldular. İndi də Gülər elə bil ki, bizim işimizi orada davam elətdirir. Qürur duyuram Gülərlə, fəxr edirəm. Həm tərbiyə cəhətdən, həm çalışqanlığı cəhətdən mənə elə gəlir ki, siz Şəhər 2 saylı orta məktəbdə kimə müraciət eləsəz, Güləri bir yaxşı şagird kimi, nümunəvi şagird kimi həqiqətən də sizə təqdim edəcəklər.
Gün o gün olsun Gülərin arzuları çoxdur, hədsiz dərəcədə çoxdur. Çoxlu dillər öyrənmək istəyir. Fakt indi hazırda ingilis dilini, rus dilini, Azərbaycan dilini mükəmməl bilir və istəyir dillər daha çox öyrənsin. İnsan. Mən də bu yolda ona, atası da mən də kömək edirik, dəstək dururuq. Arzulayıram ki, Gülər Azərbaycanın yaxşı, gözəl vətəndaşlarından biri olsun və vətənimizi hər yerdə təqdim edək. Təşəkkürlər, minnətdaram. Uğurları bol olsun, maliyyətləri bol olsun. Təqdim edin özünü. Şirinli Yunus Nəsim oğlu. Çox gözəl. Şirinli Yunus kim oğlu? Nəsim. Nəsim oğlu. Demək, Bakı şəhəri 307 Sadətama Orta Məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Biz də səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə vətənimizin başını uzadasan. Biz Sadaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizinlə bağlı çəkişlər aparmışıq, müsahibə aparmışıq və bizim qabaqcı şagirdlərlə danışıqlandırmışıq. İnşallah uğurların bol olsun. Arzu edirik ki, Azərbaycanımızın başını uzadasan, həmişə vətənimizin başını uzadasan. Git balamız, gələcəkdə inşallah böyüyəndə hansı sənətin peşəsinə sahib olmaq istəyirsən? Özümə şirkət qurub, orada çalışmaq istəyirəm, kasıb insanlara işlətib pul vermək istəyirəm. Kömək eləmək istəyirsən. Çox gözəl, inşallah Allah arzuna çatırsan, inşallah gələcəkdə böyük şirkət sahibi olasan, biznesmen olasan və inşallah bütün əhalimizə gözəl xidmət edəsən. İnşallah Allah arzuna çatırsan. Məktəbinizdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Bütün müəllimləri sevirəm. Müəllimlər və sizin rəhbərin adı nədir? Salam müəlliməm, bağışlayın sizi narahat elədik. Biz sizin tələbəniz, Çağdaş Təhsil Komandası, sizin şagirdiniz Şirinli Yunusgildəyik və sizin qabaqcı şagirdinizdir. Sizə dərin təşəkkürümü bildirirəm, çox sağ ol deyirəm. Mən istəyərəm ki, siz qabaqcı müəllimə kimi və o cümlədən də bizim qoçaq balamızın müəlliməsi kimi sizin adınızı vurğuladı və istəyərəm ki, özürə sözlərinizi deyəsiniz. Yunus balam çox ağıllı baladır, çox savadlıdır, riyazi bilir, daha da gözəldir. İnşallah ümid edirəm ki, gələcəkdə o çox yüksək yerlərdə olacaq və onu da arzu edirəm Yunus balama. İnşallah müəllimə, siz də bağışlayın ki, biz narahat elədik və arzu edirik ki, gələcəkdə inşallah böyük iş adamı olsun, prezident təqaüdçüsü olsun, bu çəkilişə baxsın, siz onun haqqında dediyiniz gözəl sözləri yad eləsin inşallah. İnşallah. Biz Çağdaş Təhsil Komandası olaraq və jurnalistlər olaraq sizi ki, müəllimlərin qarşısına baş əyirik, siz müəllimlərə dərin təşəkkürünüzü bildirir ki, bu cür savadlı şagirdləri yetişdirirsiniz. Minnətdarımızı bilir sizə. Çox sağ olun müəllimə. Hər zaman Çağdaş Təhsil Komandası sizin uğurlarınızı işıqlandırmağa hazırdır. Təşəkkür edirik. Çox sağ olun, Allah razı olsun. Sağ olun, sağ olun. Bir daha təbrik edirik. Uğurlar bol olsun, maliyyətləri bol olsun. Hər bir atanın, ananın ən böyük arzusu övladlarının gözəl günlərini görməkdir. Onlar üçün çalışmaqdır. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Biz bura gəlməmişdən əvvəl müəllimə ilə maraqlanmışıq. Siz həm anası, həm atası gözəl ailə başlarsınız. Övladınızın yaxşı təhsil alması üçün, yaxşı vətəndaş olması üçün, vətənpərvər böyüməsi üçün əlinizdən gələn əsərgəmədiyiniz üçün sizə bir Azərbaycanlı kimi, bir jurnalist kimi dərin təşəkkürümü edirəm. Sağ olun. Allah razı olsun. Və biz istəyərik ki, bir ata kimi siz də özünüzə sözlərini deyərsiniz. Biz də inşallah onları qeyd edək. Bir ata kimi deyirəm, fəxr edirəm oğlumdan, iki oğlumdan da fəxr edirəm. Yunus indi birincisidir. Nailiyyətləri bol olsun. İnşallah onun oxuması üçün, millətə, vətənə xeyir olması üçün əlimizdən nə gəlirsə eləməyə hazırıq. İnşallah da eləyəcək. Allah ömür versin. Allah hər bir evlada belə atıya, anaya belə evlad nəsib eləsin. Hər bir ata, ana evladını xeyirli günlərin görsün, gözəl günlərin görsün inşallah. İnşallah. Biz də baxın. Təbrik edirik. İnşallah gün olsun ki, ali məktəbə qəbul olsun. Amin. Prezidentə qarşı olsun, biz də gələk gözəl çəkilişlər aparaq. Təbrik edirik, uğurlar olsun. Sağ olun. Özün təqdim elə qoçaq bala. Mənim adım Əli, soyadım Hüseynli. Hüseynli Əli kim oğlu? Pərviz oğlu. Hüseynli Əli Pərviz oğlu. Geçəyir şəhər neçə saylı tam orta məktəb? 16 saylı tam orta məktəb şagirdi. Çox gözəl. 16 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdsən. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə vətənimizin başına uz edəsən. Bir Çağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəb uzanmışdır. Qabaqcı şagirdləri, əlaçıları, şeir deyənləri, istedadlı şagirdlərin adlarını götürmüşük. Onlardan bir də sizsiz. Təbrik edirəm.
Sağ ol. Əli balamız, gələcəkdə inşallah gələcəkdə hansı sənədə peşən sahibi olmaq istəyirsən? Nə bilirəm, Allah mənə yetirirsən. Yəni, hüquqşünas olmaq istəyən, özümdə yoxsa həkim olmaq istəyən, polis olmaq istəyən, biznesmen olmaq istəyən, nə işində işləmək istəyirsən? Həmçə nə deyirdin? Şirkət müdür. Şirkət müdür olmaq, inşallah. Yəni, iqtisadiyyatçı olmaq istəyən, gələcəkdə inşallah şirkət müdür olmaq istəyən. Allah arzuna çatırsan. Amin. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bacı, siz eyni sinifdə oxuyursunuz yəqin ki. Sizin adınız nədir? Mənim adım Nigar, soyadım Hüseynova. Hüseynova, Nigar, Pərviz qızı. Bəli. 16 saatdan orta məktəbində sənsən şagirdi? 5-ci sinif şagirdi. Çox güzel, uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Sən böyüyəndə hansı sənədin peşən sahibi olmaq istəyirsən? Uşaq həkimi olmaq istəyirəm. İnşallah, arzu edirik gələcəkdə ən yüksək bal toplayasan, inşallah Timur Universitetinə qəbul olasan, vətənimizin başına ucu edəsən. Nənə, baba, Allah sizin də canınız sağ eləsin, Allah sizə ömür versin. O gün olsun ki, inşallah bu nəvələrinizin də ali məktəbə qəbul olun. Nəticələriniz sayılır sizin. Nəticə. Bəli, nəticələriniz. Neçə yaşınız var, ay baba? 83. 83 yaş. Allah ömür versin. Adınız nədir, ay baba? Həmid. Həmid babamız. Baxşəliyev Həmid. Nə arzuluyorsunuz bizim qoçapalarımız? Mən bunlarla birinci fəxr edirəm. İkinci də bunların ən yüksək səviyyəli mütəxəssis olmaqlarını arzuluyorum. İnşallah. Öz seçdikləri üzrə. Hansını istəyirlərsə o. İnşallah, inşallah. Allah ömür versin, Allah sənlərə sağlar. Sağ olun. Nənə, bir daha sizi də təbrik edirik. Uğurlar bol olsun. Adınız nədir ay nənə? Hürzat. Hürzat nənə, çox gözəl. Nə arzuluyorsun bizim qosapalılarımıza? Bunlara əvvəli xoş günlər, hamıya xoş günlər arzuluyuram. İkincidə yaxşı olsunlar, sabahlı olsunlar. İnşallah. Sizin nəticələriniz sayılırlar. Nəticəmdir, bəli, nəticəm. Allah ömür versin. Neçə nəvəniz var, ay nənə? Nəvəm 11 dənədir. Nəticəm 6 dənədir. Allah sağlasın. Mən neçə evladınız var? 5 evladım var. Allah hamısına ömür versin. Allah canını sağ eləsin. Sizin kimi anaların, nənələrin canını sağ eləsin. İnşallah nəvələrin də həmişə biz gözəl günləri sürün, gələk gözəl çəkişlər falan. Təbrik edirik, uğurlar bol olsun. Bir çağdaş təhsil komandası da hər zaman belə işlər üçün gələk çəkişlər. Təbrik edirik, sağ olun. Həmişə xoş günlər edəcəm. Xoş günlər görsünlər. Bir daha təbrik edirik, atasın anası sizdə. İnşallah övladlarınızın həmişə gözəl günlər üçün gələk, gözəl uğurlar üçün gələk. Nə arzuluyorsunuz? Bizim də atası sizsiniz. Atasının adını deyin, görürüm. Hüseynov Pərviz Camaləddinov. Çox gözəl. Nə arzuluyorsunuz bizim qosapalılarımıza? Valla, mən evlatlarıma dünyanın ən gözəl arzusu xoşbəxtlik. İnşallah. O gün olsun ki, ali məktəbə qəbul olsunlar. İnşallah. Gözəl çəkişlər aparan inşallah. Bəs ana siz? Hüseynova Nazilə, yəni hər bir ana kimi, hər bir valideyn kimi övladlarıma ilk öncə can sağlığı arzulayıram. Sonra yəni bunlardan ötürü çox əziyyət çəkirəm, yəni oxumaqlarını, ali savad almaqlarını istəyirəm. Mən özüm də 16 sali məktəbin şagirdi olmuşam, qabaqçıl şagirdi olmuşam. Özüm də universitet bitirmişəm, yəni istəyirəm ki, övladlarım da universitet oxusunlar, işləsinlər, yəni inşallah, özlərini inşallah. Tutsunlar, öz əyaqları üstündə durmağı bacarsınlar. Amin. İnşallah, biz də çağdaş təhsil komandası olaraq hər zaman uşaqların gözəl günləri üçün sizin ünvanınıza gələk. Təşəkkürlər, təbii ki, sizə olun. Allah köməyiniz olsun.